Salam dostlar. Mən indi ucqar bir yerdəyəm və burada işıqlar yanmır. Uşaqlığımızın bir çox dövrləri yadıma düşdü. Bir çox belə romantik dövrləri. Odun peçinin istiliyi, onun üzərində qovurduğumuz fındıqlar, günə baxan tumları, yaxşı dəmlənmiş təbi çay, ev şəraitində bişirilmiş piroqlar. Bunlar yadıma düşdü və James Joyce'dan bir şeir oxuyurdum. Çox xoşuma gəldi dostlar. İstəyirəm sizə oxuyum onu. Bu bir sevgi şeiridir və onu orijinalda oxuyacağam dostlar. Yəni oxumağa çalışacağam. Əgər uğursuz alınsa, üzrlü biləsiniz. My love is in a light attire among the apple trees, where the gay winds do most desire to run in companies. There, where the gay winds stay to woo the young leaves as they pass, my love goes slowly, bending to her shadow on the grass. And where the sky's a pale blue cup over the laughing land, my love goes lightly, holding up her dress with dainty hand. Gecəniz xeyrə qalsın dostlar.